edirəm. Çox sağ olun gözəllər. Mədinə rəqs qrupu bizimlə birlikdədir. Çox sağ olun bu gözəl rəqsiniz üçün. Hər vaxtınız xeyir olsun. Necəsiz? Çox gözəl. Hər birinizi salamlayıram. Eyni zamanda ekran qarşısında əyləşib bizi izləyən tamaşaçıları salamlayıram. Müqəddəs Ramazan ayındayıq. Allah hər birimizin oruc və niyyətlərimizi qəbul eləsin. İnşallah ki. Bəli, bugün çox maraqlı bir mövzumuz var və əlbəttə ki, qonaqlarımız da var. Onlar da az sonra bizimlə birlikdə olacaqlar. Burada nələr baş verəcək, bunu birazdan biləcəyik. Amma gəlin bir anonslara nəzər salaq, sizin üçün də bir məlumat olsun ki, bugün biz nədən danışırıq. Təqaüdçülərin bəlası, bankomat oğruları. Bankomatın üzərində kamera var imiş. Bəli, azadlıqla məhdud etmə 3 ildən 7 ilə qədər. Bankomat qarşısında yaranan uzun növbələrin səbəbi. Nağdlaşdırmaya üstünlük verirlər. 1 manatlıq 5 manatda çox vaxt olmuyor. Sehirli qutudakı pul kimə qismət olacaq? 100 dollar. Aha, 100 dollar. Çamadana qoyacam. Əslində bunun kodu bizim özümüzdə imiş sən demə. Birazdan. Bəli, əziz tamaşaçılarımız, artıq məlumatınız var ki, biz nədən danışırıq? Anonslara nəzər saldınız, bilirsiniz ki, nədən danışacaq? Qonaqlarımız bizimlə birlikdə olacaq. Az sonra Şəhalə xanımın da hər vaxtı xeyir olsun. Necəsiniz? Yaxşıyam, sağ olun. Yaxşıyam. Yenə bu nə gözəllikdir belə? Nə hazırlayırsınız? Belə bir ətək var. Belə bir ətək var, amma bugün məhz fərqli bir qeym istəyirəm, ortalığa çıxardım. İstəyirəm belə bir ətəkdən uşaq qeymi çıxardım. Aa, nə gözəl. Hə, düşündüm, daşındım, çünki həm rəngi xoşuma gəldi. Çünki hər dəfə böyük qeymlər hazırlayam, amma bu səfər istəyirəm ki, fərqli bir qeym hazırlayayım. Məhz balacalarımız üçün gözəl bir, belə deyim, ziyafət qeymi hazırlamaq istəyirəm. Lap yaxşı, o da... Və belə bir kofta da var, şifon... Materialdandır. Materialdan belə bir koftadır. Çatdırsam, yəqin ki, bundan da nəsə belə... Bu əlavə olacaq. Bu əlavə olacaq. Yaxşı, onda biz bu hazır olanda təqdim edək, sonra vaxtımız qalarsa əlavə olaraq o qeymi də hazırlayarıq, görək necə olur. Balacalarımız üçün gözəl bir qeym hazırlamaq hər bir tamaşaçımız üçün maraqlı gələcək. Xüsusilə də valideynlər, əgər evdə geyindiyiniz hər hansı bir artıq müəyyən bir müddət qeymisiniz olur, onu qəşən-qəşən yuyursunuz öncə, çünki bunu biz uşaqlara geyindirəcək ki, geyinlik olaraq gərək təmiz olsun. Qəşən yuyursunuz onu, ondan sonra Şəlalə xanımın sizə göstərdiyi kimi onu hazırlayırsınız, balacaların əlinə geyindirirsiniz. Odur ki, diqqətiniz Şəlalə xanımın əlində olsun. Baxın, görün burada nələr baş verir. Və bizim studiyamızda daha bir qunağımız var. Zeynal Zeynalov. Eləmi? Zeynal, xoş gördük sizi. Bizim bu qunağımız... Çox maraqlı bir qonaqdır, yəni həm də varlı qonaqdır. Özünə bayaq deyirəm ki, maşallah, gözləməsin, yaxşı varlı qonağımız var. Çünki görün, nə qədər pulu var. Kimin bu qədər pulu var? Yoxdur. Və bütün dövlətləri, sizdə də var bütün dövlətlərin pulu? Hə, evdə, evdə bizdə çox şey var, bura gətirərdiniz də. Zeynal, bu qədər pulu necə toplamışsınız? İllər alır bunu, yəni 6 il deyirəm. 6 il olar. Necə bu maraq vardı sizdə, eləmi? Uşaqdan vardı, sonra xalam bir pul verdi, bir hissə pul verdi. Ondan sonra da başladım yığmağa. Başladı, sağ olsun. Xalanın əli düşərli olub, hə? Necə pullar vermişsə, ondan sonra bu qədər pul alınıb. Bu pulları bir az sonra biz göstərəcəyik tamaşaçılarımıza və əlbəttə ki, Zeynalla geniş ətraflı söhbətimiz olacaq. Görək, Zeynal bu pulları necə topladı, haralardan topladı, kimlər ona bu pulu verdi, bunu az sonra siz biləcəksiniz. Bugün isə biz nədən danışırıq, bir daha sizə açıqlayım ki, hələ də bank kartlarından istifadə edə bilməyə daha doğrusu təqayüd kartlarından istifadə edə bilməyən təqayüdçilərimiz var. Bəzən görürsünüz ki, onlar dələduzlarla rastlaşırlar, pullarını çıxartmaq üçün kiməsə müraciət etmiş olurlar və bu halda da onlar hər hansı bir problemlə rastlaşırlar, aldıqları təqayüdü heç ala da bilmirlər. Başlarına 1001 oyun gəlir. Baxın, bu barədə danışacaq. Ümumiyyətlə, bu problemlərdən yaxa qutarmağın yollarından danışacaq. Bu barədə danışacaq bizim kifayət qədər maraqlı qonaqlarımız var. O da ki, qonaqlarımızı heç gözlətmədən studiyaya dəvət etmək istəyirəm. Qonaqlarımızdan biri, Vəkillər Kollegiyasının üzvü, vəkil, hüquqşünas Ənnağı Məmmədli. Buyurun, Ənnağı mənim. Buyurun. Xoş gəldiniz. Buyurun, əyləşin. Daha bir qonağımız isə jurnalist həmkarımızdır. Mövqə Az saytının əməkdaşı Zülfiyyə xanım Quliyevadır. Xoş gəldiniz Zülfiyyə xanım. Buyurun, siz də əyləşin.
Daha bir qonağımız bir dəfə bizim studiyamızda o illüziyalarını təqdim etdi. Bugün maraqlı pulla bağlı illüziyaları olacaq. İllüziyacı Elxan Məmmədov. Hoş geldiniz Elxan, buyurun. Və digər qonağımız musiqili, nəğməli qonağımızdır. Son anda özünü yetirib, sağ olsun. Gəlsin Nurlan Təhməzli. Hoş geldin. hoş geldin. Da belə olur, adam gecikəndə gəlir qapını bacanı tapa bilmir hardan girsin. Təşəkkür edirəm, minnətdaram. Hər kəs salamlayıram ürəkdən. Burada yerləşən qonaqlarımızı efir vasitəsilə bizi izləyən. Sabahın xeyir olsun. Hər vaxtınız xeyirli olsun. İndi durmusan yuxudan? Yox, yox. İndi durmamışam əslində. Yarım saat bundan qabaq durmusan, yarım saatı yola sərf eləmişsən. Yox, yox, yox. Mən saat düz saat 10-dan durmuşam. Sadəcə üstünüzə sağlıq. Ağrıyırdım biraz. Allah köməyiniz. O problemlərə görə biraz belə oldu, üzrlü sayısın hər kəs. Reklamlarda payını verəcəm, narahat olun. Ondan qorxuram elə bayaqdan. Ondan reklamlarda məşğul olacaq. Hər birinizi xoş gördük, xoş gəlmişsiniz. Necəsiniz, əhval ruhiyyəniz necədir? Çox yaxşı. Yaxşısınız, elə mi? Mövzumuzla bağlı artıq məlumatınız var. Ənaq mənim, istəyirəm sizdən başlayaq. Çünki siz hər halda bu işlə maraqlısınız, bilirsiniz. Nə kimi problemlərlə rastlaşır bizim təqaüdçülərimiz. Bəzi hallarda deyəndə bu bir ara daha çox idi. Bu hallar ki, baş verirdi. Başa düşmürdü təqaüdçülərimiz, bilmirdilər, gedirdilər bankomatdan. Kartlar ya kartlar qalırdı orada. Ya pullarını çıxardırdılar, amma heç bilmirdilər pulları çıxıb gedirdilər. Ondan sonra gələn hansısa bir dələduz pulu götürür, qoyur cibinə. Amma təqaüdçümüz pulunu gözləyir. Sarı xanım, çox düzgün qeyd elədiniz. Yəni, bu plastik kartlar keçəndən sonra, yəni, xüsusilə bu yaşlı nəsil plastik kartlardan istifadə etməyin qaydalarını bilmədiyinə görə çox ciddi problemlərlə qarşılaşırdılar. Və ilkin o dövrlərdə də həm də bu bankomatların sayının az olması səbəbindən kifayət qədər sıxlıq yaranırdı ki, həmin vaxtda o insanlar çətini çəkirdilər, tələsirdilər və unutqanlıqdan da unuda bilirdilər və bəzən də o məqsədi həmin insanın deyək, pulunu və yaxud da ki, kartını əldə edib və yaxud şifrəsini əldə edib sonradan o həmin vəsaiti çıxartmaq istəyən insanlar da orada xüsusi bir orada çaxnaşma yaradırdılar ki, həmin şəxslər də o kartı orada unudub gedirdilər, şifrəsini öyrənirdilər və yaxud da ki, kömək məqsədi ilə o, həmin şəxslərdən pulun çıxarandan sonra onun üstündən müəyyən bir məbləğə götürərək onu mənimsəyirdilər. Bir çox hallarda təbii ki, bunun qarşılığını hüquq mühafizə orqanları ala bilirdi. Amma bəzən də elə insanlar var ki, yəni, yaşda olur və yaxud da ki, hüquqlarını bilmir, fikirləşmir ki, hüquq mühafizə orqanlarına müraciət etməlidir. Ona görə də həmin şəxslər bəzən görsən ki, öz layiq olduqları cəzanı almırlar. Bildirmək istəyirəm ki, qanunvericimiz bu qaydaları tənzimləyir, həm inzibati xəta olaraq, həm də cinayət məcəlləsinin müvafiq maddəsi ilə. Belə ki, 100 manata qədər, yəni bu əmlakın dəyəri qiymətləndirilən bu pul vəsaiti əgər kənar şəxslər tərəfindən oğurlanarsa, tanınarsa, israf olunarsa və yaxud da ki, vəzifəli şəxs tərəfindən qulluq mövqeyindən istifadə edərək və yaxud da ki, yaxın münasibətindən istifadə edərək dərəduzluq niyyəti ilə həmin şəxslərin əmlakını əldə edirdilərsə, onların barəsində İnzibati Xətalar Məcəlləsinin 227-ci maddəsinin tələblərinə uyğun olaraq 200, yəni artıq 2015-ci ilin dekabrın 29-undan yeni İnzibati Xətalar Məcəlləsi qəbul olunub. Demək, həmin məcəlləyə görə 200 manatdan 250 manata qədər cərimə, demək, eyni zamanda demək, bu kifayət etmərsə həmin şəxsin barəsində 2 aya qədər də inzibati qaydada həbs nəzərdə tutulub. Bundan başqa, demək, bildiyimiz kimi xüsusilə bu yaşlı nəslin eyni zamanda fiziki qüsurlar olan şəxslərə verilən plastik kartlarla bağlı məbləğ 100 manatdan artıq olarsa, demək, yəni o kartdan çıxarılan artıq bu cinayət məsuliyyətinə səbəb olur. Cinayət məcəlləsinin 177-ci maddəsi ilə xüsusilə demək elektron daşıyıcılardan, yəni bankomatlardan və yaxud da informasiya texnologiyalarından istifadə etməklə törədilərsə, artıq burada bir şəxs tərəfindən törədilərsə, bunun demək cəzası nəzərdə tutulur. Cinayət məcəlləsinin 177-ci maddəsinə görə demək 3000 manatdan 5000 manata qədər cərimə
alternatif de var, azadlıqdan məhrum etmə 3 ildən 7 ilə qədər. Aydındır. Hər halda bizi eşidən, Nağım əlimin bu fikirlərini eşidən tamaşaçılarımız var. Belə problemlərlə rastlaşmış təqaüdçülərimiz var ki, hüquqlarınız qorunur. Sadəcə siz doğru ünvana müraciət etməyi bilməlisiniz. Hadisənin baş verdiyi ərazi üzrə polis bölməsinə və yaxud polis idarəsinə müraciət edirlər. Demək, yaşlı nəslərin bir çoxu deyək ki, yazmaqda problemlər çəkirlər. Növbətçi isə də onların müraciətləri qəbul olunur. Və yaxud da ki, demək olar, insanların çoxunda mobil telefon var, 102 telefon, Daxili İşlər Nazirinin 102 məlumat mərkəzinə məlumat verməklə öz müraciətlərini qeydə aldırırlar. Ondan sonra hüquq müstəvisində müəyyən artıq hərəkətlər aparılır. Zülfiyyə xanım, siz kifayət qədər araşdırma aparan bir jurnalistlərimizdəsiniz, həmkarlarımızdansınız. Mən sizin yazılarınızla tanış olanda gördüm ki, elə bu istiqamətdə də araşdırmalarınız var, digər sahələrdə də kifayət qədər araşdırmalarınız var. Sizin araşdırmalarınızın nəticəsi olaraq nə kimi problemlərlə rastlaşmışsınız ki, bəs təqaüdçülərimizlə bağlı, onların bu problemləri ilə bağlı? Təşəkkür edirəm. Öncə qeyd eləmək istəyirəm ki, çox aktual bir mövzuya toxunmuşsunuz. Qeyd edeyim ki, Azərbaycanda aparılan sığorta pensiya islahatlarının ən mütərəqqi belə deyək, islahatı sayılır, kart sisteminə keçid. Bəli. Bu barədə ölkə başçısı cənab İlham Əliyevin xüsusi sərəncamı olmuşdur. Bu sərəncam əsasında ölkə ərazisində təqaüdçülərin təqaüdlərinin belə deyək, plastik kartlar vasitəsilə verilməsinə başlanılmışdır. Bu sahədə ümumiyyətlə belə deyək də əvvəllər daha çox problemlər var idi kart sisteminə keçiddən öncə. Kart sisteminə keçiddən sonra belə deyək ki, bu problemlərin bir qismi həll olundu. Əsas qismi həll olundu. Amma yenə də ölkə ərazisində bankomat azlığı problemi var. Yəni bu məsələni qeyd eləmək yerinə düşər ki, Vüsalə xanım, Azərbaycanda ümumiyyətlə bu müvəkkil banklar seçilir. Onlar vasitəsindən onlar ərazilərə bankomatlar yerləşdirirlər. Görürsünüz ki, yəqin özünüz də müşahidə eləmişsiniz ki, bankomatların qarşısında sıxlıq yaranır. Bunun bir neçə səbəbi var əslində. Bir səbəb odur ki, təqaüdlər verilən ayın axırına yaxın hər kəs bankomata yaxınlaşır, bu sıxlıq yaranır. Amma problemi yəni təkcə bu deyil. Yəni bir mənalı yanaşmaq lazım deyil. Burada həm də bankomat çatışmazlığı məsələsi var. Ümumiyyətlə yəni, hesablamalara görə bankomat az olduğuna görə ona görə çatışmır da insanlar bir bankomatın qarşısında artıq əvvəl sıra yaratmalı olur. Bəli, əvvəl belə idi ki, ümumiyyətlə 2000 nəfərə hesablanmışdı bir bankomat. Amma artıq belə deyək, əvvəllər kart sistemindən bankomatlar qoyulan vaxta, yəni ki, plastik kartlarının tətbiqinə biz nəzər salsaq, həmin dövrdə ümumiyyətlə bankomatların qoyuluşu ancaq əmək pensiyaçılarının hesablanmışdı. Amma sonra görün nə qədər əhali artıq kart vasitəsində sosial müavinətlərin alınmasına başladılar. Bundan əlavə maaşlar artıq bəzi qurumlarda kartlar vasitəsindən verilir. Bu bankomatlara olan belə deyək, tələbatı artırdı. Yəni indi bankomatların qarşısında təkcə təqaüdlər yox, həm əmək haqqı alanlar, həm sosial müavinət alanlar da dayanır. Bu sıxlığa səbəb olur. Ona görə də Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində artıq bu səlahiyyət həmin qurum belə deyək ki, müşahidə aparır. Hansı ərazilərdə bankomat çoxdursa, o ərazilərdə müvəkkil banklara müraciət edir ki, bankomatların sayını artsınlar. Amma Vüsalə xanım, bankomatlar da ucuz bir aparatlar deyil. Bunların qiyməti çox bahadır. Banklar bunu elə yerlərdə yerləşdirir ki, o ərazilərdə əhali sıx olsun. Amma elə ərazilərimiz var ki, orada əhali sıxdı, bankomat azdır. Bax, misal üçün, mən bunu vurgulaya bilərəm. Öz yaşadığım qəsəbə var, Binəqədi qəsəbəsi. Çox sağ olsun, bizim bələdiyyəmiz Aytaç xanım tərəfindən təşəbbüs göstərildi. Bankomatların sayı 3-ə çatdırıldı. Amma bizim qəsəbəmiz... Neçə dənə idi 3 elədilər? 2 dənə idi, səhv eləmirəmsə, 3 oldu. Birini əlavə elədilər. Bizim, bilirsiniz, bu banklar bu zaman əhalinin, rəsmi əhalinin sayını götürürlər. Amma Azərbaycanda qeyri-rəsmi yaşayan əhali də var. Məsəl üçün, bizim yaşadığımız Binəqədi qəsəbəsində 38 mindir rəsmi əhali. Amma qeyri-rəsmi 70 mindən çoxdur. Eləcə də, misal üçün, mən Masazır kəndində, Masazır qəsəbəsində mən bir ya, ümumiyyətlə, bir səhv eləmirəmsə, bankomata rast gəlmişəm. Şəxsən, mənim atam təqaüdçüdür. O, belə deyək də, pensiyasını almaq üçün Xırdalan şəhərinə üz tutur. Bu qədər yol getməli olur. Aha, amma çoxdur, 20 mindən çoxdur orada əhalinin sayı. Belə mənzərə göstərir ki, əslində, bəs,
bəzi ərazilər var ki, orada bankomatların sayının artırılmasına ciddi ehtiyac var. Yəni, əhalinin sayı hesablanmalıdır. Orada təkcə əmək pensiyacılarının yox, digər sosial müavinət alanların, əmək haqqı alanların sayı nəzərə alınmaqla bankomatların sayı artırılırsa, mən elə hesab edirəm ki, burada təqaidçilərimiz var. Onlar da razılaşırlar ki, bu onların problemlərinin, səhv eləmirəmsə, həllinə bir dəstək olar. Hamısı başını yerləyir, çünki deyəsən, onlar da bu problemlə rastlaşıblar. Sizə də imkan yaradacağım. Danışasınız, görək siz hansı əraziləri deyirsiniz ki, o ərazilərdə də bankomat çatışmır, təqaidçilərimiz hansısa problemlərlə rastlaşırlar. Bu barədə verilişimizin sonuna qədər, kifayət qədər danışacağıq. Mən maraqlıdır, görüm, Nurlan heç bankomatdan istifadə edir, yoxsa? Hələ təqaidə yaşı düşmür, amma nə olsun? Yaşım düşmür. Plastik kartlar var. Təqaidə yaşın düşmür. Sən gecikdiyimə görə sən baltalıysan. Yox, əslində istifadə eləmirəm. Amma olur ki, misal üçün, evdə böyük insanların, bizdən yaşda böyük axsaqqal insanların kartları olur. 1-2-3 il bundan qabaq gedib çardırdım. Yəni, başımı sıxır bilirəm. O da özün qazanmırdın, gedirdin, çardırdın, oradan da 5 maat cibimə qoyurdun. Hardan bildin? Bildim, bax. Yol pul eləyirdin də özünə gedib çıxar. Onda bir də gedim, 3 il bundan qabaq deyildi. O, haradasa 17-18 yaşımda olan vaxtı, lap balacayı. Onda olan vaxtı olurdu, Allah ölənlər üzrə rəhmət etsin. Rəhmətli babam verərdi, deyərdi, get pulu çıxart, qoca pensiyasın. Oradan nə qədər pul istəsən götür. Elə olurdu ki, mən yarısını götürürdüm hətta. Aha, gördünüz də, gördünüz də, belə hallarda olur. Nə qədər götürürdü, o götürdüyü pulu hara xərcləyirdi, bunu reklamlardan sonra biləcəksiniz. Bizi izləyirsiniz, çünki 100 ölçü bir biçirik, diqqətiniz bizdə olsun. Reklamlardan dərhal sonra yenə birlikdəyik. Seni bana ver.
Teşekkürler, teşekkürler. Qəşəng mahnıydı, hə? Nurlan. Çox təşəkkür edirəm. Nurlan, kimi vermədilər sənə? Verdilər əslində. Verdilər. İndi o kimsə sevəni istəyir, onu vermirlərsə, bu mahnı onlara həsr olunsun. Amma tezliklə öz yarlarına qavuşsunlar. İnşallah. Mən dünən bu mahnını sosial şəbəkələrdə Nurlanın prodüserin səhifəsində görmüşdüm ki, anons edirdi. Yeni bir mahnı olacaq. Bu ilkdir bizdə bunu təqdim etdik. İlk dəfə sizin efirdə olur Salih xanım. Musiqisi mənə aiddir. Yəni, özümə düşməyən, hamıya düşən ayağım var. Narahat olma, mahnına düşər. İnşallah, amin inşallah. Mən onsuz da şahid olmuşam. Elə mi? Şahid olmuşam, təşəkkür edirəm. Sözləri Tural Toğrul qardaşları, aranjimanda dostumuz Elvin İmanova məxsusdur. Laf yaxşı, musiqisi də Nurlan özünə məxsusdur. Bəli. Laf yaxşı, xeyirli uğurlu olsun, düşərli olsun, gəlirli olsun, ən əsası. Bilirəm, mənə oynamaq mahnılarını ancaq pula görə yazırsınız, yoxsa nə içindir ki? İşdən gələn bir şeydir. İşdən gəlir, hə? Nə üçünsə işdən ancaq pullu mahnılar gəlir, yoxsa? Pul sevmirsiniz mənim. Kim sevmir pulu? Hətta burada pul var. Axırda kim tapsa ona verəcək. Mən çalışaram, mən taparam. Ay, tapdın ha. Pul mənə əslində sevir. Elə mi? Özü gəlir. Amma biraz hərəkət eləmək lazımdır. Yaxşı, bu bayaqlarım dedin ki, pul qazanmayan vaxtı gedirdim, babamın təqaüd kartından pulu çıxardırdım. Baba nə qədər təqaüd alırdı? Təqaüd olmur. Nə alırdı bəs? Maaş kartı idi. Məvacib idi. Qocalıq. Hədə, pensiya təqaüd. Mən Azərbaycan dində danışıram, sən Rusça danışırsan. Mən neyiniyim? Allah heç kim pərt eləməsin. Valla, dəqiq yadımda deyil, amma biləm, bölürdüm ortadan pulu. Bölürdüm ortadan pulu. Yəni, insafsızlıq eləyirdim əslində. Hər zaman olardı 20 manat, 30 manat götürür, mən daha çox götürürdüm də, ölürdüm. Sonra pul neynirdin? Cavan uşaq neynir pulu, qəş deyirdim. Cavan uşaq baxır hansı istiqamətdə cavanlıq edir, o istiqamətdə xərc deyir. Hər zaman doğru istiqamətdə olmuşam, çox avara insan olmamışam çox da. Düzgün yolda olmuşam hər zaman. Bilirsən də, deyir nə tökərsən aşına, o çıxar qaşığına. Belə bir atalar misalımız var. Necə ki, babanın pulunu yarı bölmüsən, gələcəkdə sənin pulunu nəvən elə yarı böləcək. Hələ bilmək olmaz, hamısını götürüb aparacaq, yoxsa neyiniyəcək? Tək elə olsun elə. Olsun. Tək elə olsun. Olsun. Lap yaxşı, nə deyirəm? Elxan, necə dəhvar ruhiyyə? Çox sağ olun. Minnətdaram. İlk öncə bir daha bütün tamaşaçıları, bu verilişi sevənləri və hətta illüziya sevərləri salamlayıram. Bugün səni aldatmayacaq, biz narahat olun. Çox qəşək aldatmağa bacarırsınız, yerdirmişim. Bu, çox profesional fikirlər səsləndi qonaqlarımız tərəfindən. Çox gözəl fikirlər səsləndi bu aldanmaqla bağlı. Biraz fəlsəfi tərəfdən yanaşmaq istəyirəm mən. Ümumiyyətlə, insan iki halda aldanır, bir seyirbaz kimi deyə bilərəm. Bir aldanmaq istədiyi də, misal üçün, mən şoya başlayanda istənilən tamaşası televizoru çevirə də bilər. Amma bilir ki, aldanacaq, yenə baxır. Bu, xoş bir, sevimli bir şeydir. Özü istəyə-istəyə özünü aldadır. Bəli. Bir də, bir aldanmaq istəyəndə, bir də bir hipnoz yaşayır, özü həyatda bir hipnoz yaşayır, istəmədən aldanır. Bu, hər birimizin başına gün ərzində bir neçə dəfə gəlir. Vacib deyil kimsə bizə yalan danışsın, bir hipnozun içərisində oluruq. Həmişə dediyimiz kimi, həyatın özü bir illüziyadır. Bir hipnoza giririk və, misal üçün, maşın sürəndə təsəvvür eləyə bilərsiniz, fikriniz yol hərəkəti qaydaları, yol, sağ, sol, insan keçməz falan. Bir də görürsünüz, bir nəfərlə telefonla danışırsınız, necə açıbsınız, necə başlayıbsınız, onu bilmirsiniz. Ya hansısa bir iş görürsünüz, ya nəyisə söndürübsünüz artıq, heç xəbəriniz olmayıb. Bütün bunlar insanın bilmədən aldanmağına gətirib çıxarır. Sadəcə bunun qarşısını almaq üçün, əgər konkret bir mövzudursa, misal üçün, bankomat və kartla bağlıdırsa, diqqətimizi bircə dənə, diqqətimizi ora yönləndirsək, bu hipnozdan çıxa bilərik. Bu, təbii hipnoz aldanır. Vacib deyil kimsə bizi hipnoz eləsin. Təbii hipnozdan çıxmağın əsas yollarından biri, bütün diqqətimiz sadəcə ona cəmləşdiririk. 2 dəqiqəlik ya 15 dəqiqəlik bir şeydirsə oradan pul çıxarmaq, öz diqqətimizi ora cəmləşdirsək, çünki o bankomat sistemlərində maraqlı funksiyalar var. Misal üçün, kart qalmasın deyə birinci kartı çıxarır, kartı götürürsən, sonra pulu çıxarır. Bir çox maraqlı funksiyalar var. 2-3 dəqiqəlik diqqət artımı ilə... Maşallah, bankomatda yaman istifadə edirsən deyəsən, hamısında necə yaxşı bilir? Birinci kartı çıxardırsan, sonra pulu götürürsən, sonra oradan sənə kağız da verir hələ bir. Bu öz seçiminizlə olur, təbii ki. Görsünüz, bu öz seçiminizlə necə yaxşı bilir bankomatın sistemini? Çünki istifadə edirəm.
kiçik bir diqqət yönləndirməsi ilə buna misal üçün yəni bir isinmə hərəkəti üçün bir nömrə eləyək. Bütün televiziya başında izləyənlər də bu nömrədə iştirak edəcək bu gün. İsinmə hərəkəti olaraq aldanaq, gəl aldanaq. Hər kəs zəhmət olmasa kim ki bu səhnədədir və hətta efirdən izləyirlər, əllərini qabağa uzatsın. Sadəcə əllərinizi qabağa uzadın. Əlinizi qabağa uzadırıq. Aha, rahatlanmağı düşünün. Bütün qan damar sisteminizi düşünün. Bütün bədəniniz çox rahatdır. Özünüzü Şəlalə çox xanım, rahat hiss edin. Sonra tikərsiz əllərinizi qabağa uzadın. Görək sizi necə aldadır? Yəqin ki, mənim əllərim görsənir. Hər kəs eyni şeyi təkrarlamaya başlasın. Baş barmaqları aşağı çevirin. Baş barmaqları aşağı. Mən çevirdiyim kimi baş Niye barmaqları aşağı. Niyə eləmsən, Nurman? Pullarını qoxsan alarıq əlinə. Bu sadəcə beynimizin bir isinmə hərəkətidir. Əllərinizi üstündən keçirin. Üstündən. Aha, tamamilə doğrudur. Bu şəkildə keçirin. Aha, tamamilə doğru edirsiniz. Üstündən keçirin, sıxın. Barmaqlarınızın arasına keçirin. Yəqin ki, mənim də göstərilir, görə bilirsiniz. Və əlinizi çevirməyə başlayın. Necə çevirin? Mən tərsinə çevirmişəm. Görürsünüz. Demək istədiyim, kiçik bir illüzya yaşadı hal-hazırda. Sevgiyə xanımın əllərinə baxın. Ev yox, əllərinizi yenə boş tutun. Boş tutun, hər kəs boş tutsun. 5 dəfə olaraq bir-birinə vurun. Bütün efir başında olanlar da. Mən ilk dəfədir televiziya başından izləyənlər də alqışladı. Təşəkkür edirəm hər kəsə. Ay, Elxan, ay, Elxan, gördün. Bir nömrəmizə başlayaq. Sadəcə mən bir karandaş götürüm. İlk olaraq kiçik bir nömrə ilə başlayaq. Qonaqlarımızla istəyirəm kiçik bir nömrə ilə başlayayım. Buyur. Ənnağı müəllim, olar sizlə bir nömrə göstərək? Ənnağı müəllim gəlib, dayı burası, girdi qaba, oldu içməli, bizimlədir. Xatırladım ki, həyatımız ümumiyyətlə bu bankomat kartları, kodlar, hər yerdə kodlar bizi izləyir. Matrix məntiqinlə baxsaq, həyatımız ümumiyyətlə bir kodlaşdırma üzərində qurulub və şifrələrdən ibarətdir. Sizdən istəyəcəyim diqqətlə gözlərimə baxmaq, konkret beyninizdə 10 və 100 arası bir rəqəm düşünün. Amma deməyin, olarmı? Gözlərimə diqqətlə baxın. Bu sizin bankomat kartınızın nömrəsi ola bilər və ya istənilən bir nömrə ola bilər. Sadəcə düşünün həmin rəqəmi. Düşünürsünüz? Düşündüm. Sadəcə düşünün. Tamaşaçılar da daha yaxınlaşır. Düşündünüz? Düşündüm. Zəhmət olmasa həmin rəqəmi deyə bilərsiniz. Deyəsin, yenə bizi aldanacaq bu. Deyə bilərsiniz? 43. 43? Təşəkkür edirəm. Vay, vay, vay. Sizdən istəyəcəm bir məşhurun adını deyin. Fərqi yoxdur, istədiyiniz. Düşünün ya, deyin. Deyin, sadəcə deyin. Şəhriyar. Şəhriyar. Bu uşaqlığıdır. İlluziya bəzən bu qədər asan və güldürüz ola bilir. Hətta Barack Obama da desəydiniz, biz hazır idik. Sizin, üzr istəyirəm, sizin bankomat kartınız varmı? İstifadə edirsinizmi bankomatdan? Eləyirəm. Eləyirsiniz. Gəlin, sizinlə kiçik bir oyun oynayaq. Oynayaq. Siz sadəcə həmin bankomat kartının kodlarını mənə deyibsinizmi? Yox. Deməyibsiniz. Mən sadəcə ilk rəqəmi bura yazacam. Burada 4 dənə hissə ayırım. İlk rəqəmi bura yazacam. Hər halda görə bilirik. Deyə bilərsinizmi ilk rəqəmi? Deyim rəqəmi. Aha, ilk rəqəmini. 1. 1. Aha. Aha. İkinci rəqəmi yazmaq istəyirəm. Aha. Təsdiqləyə bilərsiniz əgər düz yazıramsa. Aha, 6. 6-dır mı? 6-dır. Ümid edirəm, qorxmursunuz bütün rəqəmi hər kəs görməyinlə. Amma bank sizə deyib, bunu yalnız... Mən də ümid edirəm ki, bütün rəqəmləri deməyəcəksiniz. Üçüncü rəqəmi yazıram, üçüncü rəqəmi yazıram. Aha. Üçüncü rəqəmi 7-dir mi? 7-dir. Dördüncünü də yazar mı? Yazma, dördüncünü. Dördüncünü yazma. 3 maat pulum var deyirsən, ondan da alım. Yazma, 4. Özünü yalnız sizə göstərim o zaman. Ümid edirəm, çəkmirlər kameralar bu rəqəmi 4-cünü. Düzdür mü? Düzdür. Müsaələ, mən gördüm. Gördün. Səndən ziyan gəlməz, eyb yox. Meyri, çıxanda gedək, baxaq. Sən də kodu dəyişsin. Mütləq, bunu dəyişmək lazımdır. Artıq Elxan bilir bunu. Mən illüziyalar müddətində də göstərdim ki, bunlar sadəcə illüziyadır. Onsuz da gün ərzində həyat da bizi illüziya ilə əhatə eləyir. Hər yerdə illüziyadır, hər yerdə
kiçik hipnozlar yaşayırıq. Harasa gediriksə, beynimizdən ələrsə düşünürüksə, beynimiz təbii ki 7 plus minus 2 şey eyni vaxtda düşünə bilir. Yəni 7 dənə məlumat alırıq, bu masanın rənginin məlumatını alırıq, bizə deyilən sözləri, burada olan işıqları falan 7-sini alırıq, 7-dən kənar hamısı qalıb. Hətta mən qonağımızdan baxmayaraq ki, bayaqdan burada olub, soruşsam ki, arxanızda, sizin arxanızda hansı rəng var, deyə bilməyəcək. Niyə deyə bilməyəcək? Çünki hal-hazırda gəldiyi məqsədi başqadır. Məqsəd burada oturmalıdır. Fikri ancaq o rəngə baxmaq deyil. Fikri o rəng deyil. Misal üçün, özünüz də yoxlaya bilərsiniz. Bir çay içməyə gedəndə yeni bir yerdə dostunuz hansı stakanda çay içib bunu biləcək, armudu stakandıya fərqli bir. Amma soruşsanız dostunuzdan, arxandakı rəng nə rəngdir deyə bilməyəcək. Çünki diqqət hər zaman məqsədə yönlənib. Demək istədiyim odur ki, fəlsəfi cəhətdən sadəcə diqqətinizi pul çıxaran vaxt, pul və bankomatı və bankomat kartınıza yönləndirsəz, bu hipnozdan yaxa qurtara bilərsiniz. Diqqətiniz orada olmalıdır, yəni? Diqqəti ora cəmləşdirmək lazımdır. Buyurun, Ənnağım. Qabiliyyət ki, sizdə var, bunu, yəni bu anadan gəlmə, sizdə bu istedad var, yoxsa bunu haldasa öyrənmişsiniz, bu bilgiləri necə qavraya bilmişsiniz? Təbii ki, bu uşaqlıqdan çox həvəsim olub, o qədər həvəsim olub ki, mən gördüyüm və sirrini bilmədiyim bir illüziya olanda gecən yata bilməmişəm, o dərəcə güclü həvəsim olub və səhərə qədər onu fikirləşmişəm və eynisini eləyib dostlarım arasında təəccübləndirmişəm. Yəni, çox böyük maraq. Belə bir məktəb yoxdur bunu? Açığı belə bir məktəb dedikdə mən bu yaxınlarda başlamışam bunu tədris etməyə, amma sırf belə bir məktəb yoxdur. Amma özünün artıq tələbələrin var, öyrədirsən. Bu yaxınlarda hətta bir tələbəm, bir tələbəm xaricdə yerdə tutdu, çox gözəl bir çıxışı da oldu. Lap yaxşı, uğurlarınız bol olsun. Çox sağ olun, minnətlərim. Amma mənə çox maraqlıdır, görüm o Ənnağı müəllimin ürəyindəki o 43 rəqəmin necə dedin o? Necə dedi bu? Demişdi sən nox mən bu barədə. Baxa, tamaşaçıdır, baxacaq, deyəcək ki, yüzə gəldiniz burada, tanımırdım yəni. Heç mən təqdim eləyənə qədər də bilmirdiniz ki, illüziyaçıdır. Elə deyil, bəli. Sizin kartların kodlar. Hə, indi məni deyə bilər tamaşaçılar ki, bir dəfə verilişində olub, yəqin tanıyırlar bir-birlərini. Amma Ənnağı müəllimlə ki, heç bir-birlərini tanımırdılar. İnşallah verilişin gedişi boyu da iki göstərimiz də olacaq. Maraqlı bəli göstərlər olacaq. İki göstərimiz də olacaq, orada nələr olacaq, bunu siz az sonra biləcəksiniz. Amma mən istəyirəm bir Zeynal orada danışsın, görək o pullardan heç bankomatdan çıxartdığın varmı Zeynal? Ancaq milli bonlarım. Hansı? Dövriyyədə olan milli bonlar. Aha, hansılardır? Bir göstərək onları. Ancaq bir matdıq. Bunları bankomatdan çıxartırsınız, ona görə belə şax-şaxlayanı var. Koleksiyada belə bu. Koleksiyaya belə qoyursunuz ancaq. Bayaq mən pullara baxanda Zeynal mənə dedi ki, xayiş edirəm, əzməyərsiniz. Ona görə ki, bunlar hələ neçə illər qalacaq Zeynalda, əzilməsini istəmir. Haranın pulları var, bir məlumat verin bizə. Birinci Azərbaycan pullarından başlayayım. Başda. Məsələn, bunlar Zaqafqaziya Seyminin pullarıdır, 50 və 100 rubl, 1918. Sonra tarixi harcılıqla gedək. Bakı Xalq Komissarları Soveti. 1918 aprelində yaranan 50 və 125 rubl. Gəti, bunları da göstərək. Baxın, necə maraqlı kolleksiyası var Zeynalın. Bizə ən yaxın pul Azərbaycan Xalq Cümiyyəti 1918-28 may. Zeynal, bunları haradan əldə eləmişsən? Mənə çox maraqlıdır. Milli bonları tapmaq daha çətindir, nə üçün dünya? Bəli, ona görə deyirəm, sən bu 18-ci ilin pullarını necə əldə eləmişsən? Saxlayanlar var da. Saxlayanlar var idi, yəni yaşlı nəsil o insanlar var idi. Nə bildin ki, onlarda bu pul var? Sosial şəbəkələrdə, tanışda, dostlarda olur. Aha, getdin, onu pul verdin, aldın yoxsa? Tanış hədiyə eləyir, amma belə satan da var. Satıblar sənə. Yaxşı da görün, bu pulları neçə almışsan? Bu tam set olaraq daha qiymətlidir, çünki hamısı var. Bu hədiyədir mənə. Bu hədiyədir. Yaxşı, de görüm, bu pulların içərisində ən bahalısı hansıdır? Neçəyə aldığın, çox pul verdin ona, aldın ki, sənin kolleksiyanda olsun. Bu. Aha, bu pul ən bahalısıdır, hə? Aha. Baxın, ən bahalı pulumuz budur bu dəqiqə kolleksiyada. Neçəyə almışsan bunu? 50 manata. 50 manata. Kim verdi bunu sənə 50 manata? Klubdan var da. Onu da deyirsən, bankomatdan çıxarıblar. Gör, necə gözəl şaxdır. Yaxşı, sonra nələr var burada? Sonra Azərbaycan Sovet Sosialist Respublikası 1920-24-cü il.
Yani 5 milyon rubl, en büyük, bu 5 milyon rubl'dır. En büyük nominal. 5 milyonu. Baxın, əziz tamaşaçılar. Bu da en küçüğü 5 rubl. Bu da en küçüğü. Ne maraqlı pullar var burada? Bu Venezuela Bolivar tam set. Bütün manatları var Venezuela'nın. Bunu necə əldə eləmişsən? Venezuela'ya getmişdin yoxsa? Yox, yəni əlaqə var da. Mən onlara manat yollayıram, onlar da mənə. Nə qədər manat yolladın bu set üçün? 30 manat kurs qiyməti, kurs qiyməti ilə bərabər. Dəyişdin. Bu İraq seti, Saddam Hüseyin. Hansı ölkələrin tam olaraq seti var səndə? Burada çoxsunun var, hamısını gətirməmişəm. Əsasən ucuz olanlar var. Bahalıları dünya, getirməmsən? Bahalı dünya en bahalı pulu Küveyt dinarı. Kurs qiyməti yani 4'de 1'dir görürsünüz. Maksimum 20'dir nominalı. 1 dinar 5 manat dəyərlidir. Bu da bahalı pullardandır yani. Bəli əziz tamaşaçılar, diqqətiniz bizdə olsun. Burada yaman pullar var. Reklama ayrılacaq. Reklamdan dərhal sonra yenidən birlikdəyik. O da ki diqqətiniz bizdə olsun. Yüz ölçüb bir biçirik. Görək hansı pulu əlindən ala bilirik. Seyirin alın, çətin alın. Əziz tamaşaçılar, davam edirik. Bugün biz daha çox təqaüdçilərimizin problemlerinden danışmaq istəyirik. Və Ənaq müəllim, mənim sizə bir sualım. Hazırda belə bir problemi olan şəxslər, indi bizim tamaşaçılarımızla danışacaklar, herhalde onların da rastlaşdığı problemler olub. Hara dərhal, bayaq siz dediniz, 102 xidmətindən başqa? Yəni, müvəkkil banka. Birinci müraciət etsinlər ki, kartı itirmişəm ki, o hesab bağlansın birincisi. Ondan sonra hüquq mühafizə orqanlarına, yəni yaşayış yeri üzrə polis bölməsinə və ya polis idarəsinə müraciət edib bu haqda məlumat versələr, yəni 102 xidmətinə məlumat verməklə öz müraciətlərini qeydiyyata aldıracaqlar. Kifayət edəcək yəni, bu məlumatların verilməsi ki, o fakt üzrə araşdırma başlansın. Ondan sonra həmin şəxslər dəvət olunacaq polis bölməsinə, onun izahatı alınacaqdır. Biz, həmin də o bankomatların özündə də ki, şeylər var da, görüntü yaddaşı var. İllərlə belə əvvəl olmuş hadisə ilə bağlı məlumatları almaq olur. Kartı kimsə istifadə edibsə və yaxud da ki kimsə onun pulunu əldə edibsə o fakt sonra bundan başqa bankomatların olduğu ərazi, yəni Bakıda demək olar ki həmin ərazilər video müşahidə altında olur, nəzarət altında olur. Yəni polis orqanları dərhal o məsələni araşdırıb, yəni tədbir görə bilər. Çox gözəl bir məqama toxundunuz. Mən digər telekanallarımızdan birində çalışarkən belə bir hadisə baş vermişdi. Elə bir məvacib kartını bir əməkdaşımızın digər əməkdaşı onun kartından pulu çıxartmışdı. Belə bir problem yaranmışdı və həmin an bizə məlum oldu ki, neçə illər bundan öncəni söhbət nə edirəm. Həmin an məlum oldu ki, bankomatın üzərində kamera var imiş. Heç biz o vaxta kimi onu bilmirdik. Bəlkə də onu çıxaran adam da bunu bilmirdi ki, bankomatın üzərində kamera var. Hər halda bilsəydi onu eləməzdi. Ona görə də əziz bizi izləyən tamaşaçılarımız, yaşlı nəslimiz, analarımız, bacılarımız, əgər bilmirsinizsə məlumatınız olsun ki, bütün bankomatların üstündə kamera var. Yəni o bankomatdan kim pulu çıxartdı, lap siz qoymuşsunuz kartınız orada qalıb yaxud da pulunuz qalıb çıxıb getmişsiniz, onun üzərindəki kamera bunu göstərir. Yetər ki siz yaxın bir ərazidə müraciət eləyəsiniz. Yəni bankomatın hadisənin baş verdiyi ərazi üzrə müraciət etmək lazımdır. Mən bir məsələni qeyd eləmək istəyirəm ki, Azərbaycanda bax problemin bir tərəfi də bundan ibarətdir ki, bizdə təqaüdçülərdir, müavinət alan insanlardır, nağdlaşdırmaya üstünlük verirlər. Başqa ölkələrdə daha çox nağdsız ödəmələrə üstünlük verirlər. Bu ondan qaynaqlanır ki, həm bankomatların qarşısında uzun növbələrin yaranması ondan xəbər verir ki, Azərbaycanda nağdsız ödəmələrə maraq çox azdır. Azərbaycan Respublikasının Vergilər Nazirliyi tərəfindən postterminallar quraşdırılır. Maraq azdır, amma istifadə olunmasına gəlincə bütün artıq mağazalarda, alış-veriş mərkəzlərində hər yerdə kart sistemi var, istifadə etmək olar. Sadəcə insanlarımızın marağı nə üçünsə buna azdır. Bunu mən qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikası Vergilər Nazirliyi tərəfindən bütün iri ticarət mərkəzlərini postterminallar quraşdırılıbdır. Niyə vətəndaşlar istifadə eləmirlər? Biz təkcə bunu bir tərəfli olaraq vətəndaşın üzərinə qoymayaq ki, niyə vətəndaş istifadə eləmir? Axı biz iri supermarketlərdə, ticarət mərkəzlərdə gedəndə orada görürük ki, biz əgər kart vasitəsindən alış-veriş eləmək istəyiriksə, bizə bəzi problemlər
belə deyək, qarşımıza çıxır. Vaxtımız itir orada. Bu ondan xəbər verir ki, ticarət mərkəzlərinin rəhbərləri də hələ də belə deyək, nağdsız ödəmələrə maraqlı deyillər. Burada hər iki tərəfin marağını təmin etmək lazımdır. Həm vətəndaşın marağı təmin olmalıdır, həm də sahibkarın marağı təmin olmalıdır ki, o da belə deyək, alıcının, müştərinin post terminal vasitəsindən nağdsız ödəmə etməsini bir qədər şərait yaratsın. Bunun üçün Azərbaycanda misal üçün sahibkarlar üzərinə qoyulan 18% əlavə dəyər vergisi, ƏDV-nin 2% mən belə hesab edirəm azaldılsa, sahibkara bu stimullaşdırıcı bir tədbir olar da. Sahibkar da maraqlı olar ki, onun ticarət mərkəzindən alış-veriş edən müştəri post terminaldan istifadə etsin, nağdsız ödəmələr. Həm də nağdsız ödəmələr qara mühasibatçılığın ortadan götürülməsinə də səbəb ola bilər. Eyni zamanda bu bankomatlardan istifadəni azalda bilər. Yəni vətəndaş bilər ki, tutaq təqaüdçüdürsə, ya sosial müavinət alandırsa, ya əmək haqqından məvacib alan insandırsa, bu gedib bankomatın qarşısında növbə gözləməsinə ehtiyac yoxdur. O elə gedəcək supermarketə ya başqa bir ticarət mərkəzinə, oradan alış-veriş eləyəndə kart vasitəsindən, post terminal vasitəsindən edəcək, ona da burdan bir qədər xeyir qalacaq. Yəni həm vətəndaşın stimullaşacaq, yəni özü istəyəcək, maraqlı olacaq. Həm də sahibkar buna maraqlı olacaq. Sadəcə burada bir hər iki tərəfin marağını təmin etmək üçün bir addım atılmalıdır. Sahibkara ƏDV-nin faizinin azaldılması, vətəndaş üçün də alış-veriş etdikdə ona kiçik bir güzəştin təmin olunması. Bu zaman mən belə hesab eləyirəm ki, biz hamımız könüllü şəkildə öz kartlarımız vasitəsilə alış-veriş edəcək. Bəli. Mən istəyirəm bizim tamaşaçılarımız da danışsınlar. Görək onlar hər hansı bir problemlə rastlaşıblarmı təqaüd çıxardarkən? Başınıza gəlibmi? Əvvəla baxacaqlar cavan oğlandı, amma yəni belə cavan göstərir. Amma təqaüdçüdür. Keçən verilişimizdə yaxşın deyib özü. Yox, yaşa görə yox. Gözləmədiniz. İkinci qrup əlilliyə görə alıram mən. Ona görə alırsınız, nə? Əvvəla mən bir müsəlman olaraq özümə borc bilirəm. Bu Ramazan ayı münasibəti bütün dünya müsəlmanlarını təbrik edirəm. Çox sağ olun. Allah oruçlarını qəbul eləsin. Amin. İkinci mənim problemim olmayıb. Mən Xətai rayonunda yaşayıram. Bizdə o deyirlər bankomat çatışmamazdır. Bizdə hər addım başı var. Yəni o barədə problem yox. Amma Binəqədidə çatışır. Bir tövsiyəm var mənim prosesə. Binəqədidə, Masazır qəsəb. Qəsəbələrdə söhbət Bakı ətrafı qəsəbələrdən gedir. Qəsəbələrdən. Hansı ki o ərazilərdə rəsmi əhalinin sayından çoxdur qeyri-rəsmi əhalinin sayı. Biz oraları vururuq. Amma şəhərin mərkəzində bəli, bankomatların sayı çoxdur. Biz yəni bu məsələni mətbuatda, mən öz çalışdığım saytda dəfələrlə vurğulamışıq. Biz bununla bağlı yazılar hazırlamışıq. Müvəkkil banklara müraciət eləmişik ki, siz həmin ərazilərdən, vətəndaşlardan bizə müraciətlər daxil olur ki, bilirsiniz, yaşlı insandır. Yaşlı insan ola bilər ki, bu insan xəstədir. Səhhətə imkan vermir ki, onun durub yaşadığı qəsəbədən bir neçə avtobus dəyişərək şəhərə getsin. Uzun müddətdir müraciət elədiyiniz yoxsa? Yəni bir neçə bir xeyli müddət var ki, bəzi ərazilər var. Biz Sumqayıtda bir mikrorayon ərazisi idi. O tam mənim xatirimdə qalmayıb, ikinci mikrorayon ərazisi. Səhv eləmirəmsə, biz həmin əraziyə ilə bağlı müvəkkil banka müraciət eləmişdik. Onlar o problemi ortadan qaldırmışlar. Həmin əraziyə bankomatla təmin eləmişdilər. Amma bayaq da qeyd elədim ki, bankomatın qiyməti çox bahadır. Müvəkkil banklar xəsislik eləyirlər bir qədər bu bankomatları qoymaqda. Bankların imkanı çatmır da ona görə. Yox, burada amma mən qeyd elədim ki, bu insanlar təqaüd alan kütləni nəzərə almaq lazımdır. Bunlar ahil insanlardır. Ola bilər ki, onların sağlamlığında problem var. Bir neçə avtobus dəyişib onlar şəhərin mərkəzinə gedə bilmirlər. Doğrudur. Yaxud bu insana pul lazımdır, təqaüdünün də vaxtıdır. Bankomat yaxın olsa, yəqin ki, gəzişə-gəzişə o gedər öz kartından pul çıxara bilər. Həm hava alar, həm də pulunu götürər gələr. Ona görə də çalışmaq lazımdır ki, müvəkkil banklar əhalinin sayına uyğun olmasa da, yəni o 2000 nəfərə bir bankomat hesabı ilə yox, bir qədər artıq da olsa hansı ərazilərdə çatışmır, ən azı həmin əraziləri bankomatla təmin eləsinlər. Mən gəl ki, bizim verilişimizdən sonra bu problemlər də aradan qalxacaq. Hər halda bizi izləyən tamaşaçılar arasında bu işdə müvəkkil olan şəxslər də olacaq. Hər halda onlar sizin çağırışlarınızı eşitmiş olacaqlar. Buyurun. Problem yox, bir məsləhətim var. Adətən bu yaşlı nəslin nümayəndələri götürüb o kodu kartın arxasına yazırlar. Bəli. Bu məsləhət deyil, ona görə siz onu itirə bilərsiniz, kimsə tapıb. Kod hazır, yadından çıxmasın hazır, deyə hazır yazırlar kodudur, onu. Gedir salır, həmin kodu da yığır, çıxardır. Bunu əksəriyyəti eləyir, deyirlər də, demirlər də, eləyirlər. Buyurun, əlavənizi deyin siz. Xanımın dediyinə qüvvət olaraq demək istəyirəm, hər yerdə bir bankomat əgər qoymaq bir problemdirsə, bəzi banklar var ki, əməkdaşlıq eləyir. Misal üçün, mən bir bankdan ağıramsa, başqa banka yaxınlaşsam,
Oradan məndən böyük bir haqq tutulur. Misal üçün az da çıxarsam 5-6 manat pul tutulur orada məndən. Hər çıxarışa görə bəli faiz tutulur. Demək istədiyim odur ki, vacib deyil ki, hər yerə qoysunlar. Əməkdaşlıq böyüsə əgər bütün banklar arasında, artıq mən öz bankımdan çıxarmaq üçün uzaq yol getməsəm, istənilən bankomat məndən faiz tutmasa, bəli, banklar arasında əməkdaşlıq olsa, doğrudur. Bu problem də böyük bir itkilər aradan qaldıra bilər ki, mən istənilən yerdə yaxınlaşa bilərəm. Eləməyə maraqlı deyilmir. Çox az banklarda bu əməkdaşlığı var. Yəni, mənim öz bankım başqa bir bankdan əməkdaşlıq eləyir. Mən hər dəfə digərini də görəndə sevinirəm ki, bu da var, buradan da çıxara bilərəm. Amma hamısı arasında olsa daha rahat olar. Yəni, onu əməkdaşlığı çox da eləmirlər. Çünki bankomatların qoyulmasını onlar vəsait xərcləyirlər. Ona görə istəyirlər ki, onların özlərinin bankomatından çəkilsin. Heç olmasa oradan çıxan faizlə. Özləri vəsait qoyurlar, bizim kürəyimizdən çıxırlar o pulunu. Yəni, onlar əsasən qeyd edilən əslində maraqlı məqamdır. Amma tam, belə deyək, banklar buna maraqlı deyirlər. Yəni, bunu təmin edir. İstəyirlər öz bankomatlarından çıxarsınlar. Elə vətəndaşlar özləri də, həm təqaüdçülər, həm vacib alanlar özləri də maraqlıdırlar ki, öz banka. Buna görə uzun növbə yaranır. Bax, burada bir məqam da var, Salih xanım. İcazə versəz, onu da qeyd edeyim ki, bu bankomatlarda bir qədər pul çatışmazlığı, məsələn, inkasatorlar var. Onlar pulu gəlirlər, təqaüd verilən günlərdə, ayın axırı müddət olur. O günlərdə inkasatorlar bir qədər də aktiv işləsələr, bir qədər də daha məsuliyyətli işləsələr daha yaxşı olur. Çünki bir də görürsünüz ki, bir bankomatın qarşısından keçirsən, uzun növbədə soruşursunuz ki, bəs niyə bankomatdan istifadə eləmirsiniz? Təqaüdçü deyir ki, gözləyirik pul gəlsin. Hələ dayanıb pulu gözləyirlər ki, pul gəlsin. İnkasatorlar pulu, yəni həmin günlərdə bir qədər onlar daha aktiv işləsinlər, daha məsuliyyətli olsunlar ki, təqaüdçülər də uzun növbə yaranmasın. Bir də qış aylarında bu xüsus olur. Bəzən bir dəfə hətta biz bir mövzuya toxunmuşduq, bankomatın donması məsələsi. Yollar buzluydu, inkasator gətirib bankomata pul qoya bilməmişdi. Həmin bankomatda vətəndaşlar gözləyirdi, yol buz, inkasator gətirib təmin eləmir. Yəni, uzun növbə yaranmışdı, qış aylarında bir növbə şahit olmuşdu. Bu elə bilən biraz təbii haldır, yəni, buyurun, buyurun, Ənamə. Rastlaşmayacağım, bir neçə dəfə olubdu. Xırda əskinaslar demək olar, çox vaxt olmur. Yəni, 1 manatlıq, 5 manatda çox vaxt olmur. Yəni, bu problem də var ki, o xırda pullar olmur deyə məcbur olurlar ki, o yuvarlaq rəqəmi olanda 50-100 manat alırlar. Məcburən yazılır ki, pul yoxdur. Xırda əskinaslar imtina edir, məcbur olursan ki, yuxarıda 50 manatlıq, 100 manatlıq alasan. Belə hallara da rast gəlir. Bəli, buyurun xanım, siz hansı problemlər rastlaşırsınız? Binəqədi rayonunda yaşayıram. Tamamilə jurnalist xanım düzləyir. O qədər növbə olur ki, Rəsulzadə qəsəbəsində bizdə bir dənədir. Orada da növbəyə durursan, səhər çatanda pul qutarır. Bir də məcbursanız ki, gedəsən başqa bir yerdən alasın. Bu da təqaüdçünün nə qədər təqaüd alırıq ki, elə bu yollara verir. Həmişə özünüz alırsınız. Bəli, həmişə özünüz. Müraciət eləsəz, mən o problemi də qaldırardıq biz mətbuatda. Müvəkkil banka müraciət eləyərik biz onunla da bağlı. Aha, almaq çox problemdir. Ya gedirəm binə sentraliyə, ya gedirəm başqa, nə bilim. Doğru vurmuruz. Mənə maraqlıdır, siz heç kimə şifrələrinizi həvalə eləmirsiniz? Yox, hərdən məndən soruşurlar, deyirəm, yox, özüm alacaq, zəhmət çəkməyin. Niyə demirsiniz? Demirəm, özüm alıram, niyə deyim? Evlatlarınıza da güvənmirsiniz? Heç kimə demirəm, ancaq özüm alıram. Niyə deyim, baxa, özüm alıram da. Haçan vəziyyətim xarab olsa, onu da deyərim. Elə. Allah sizə ömür versin. Özüm alıram. Çox maraqlıdır. Binəqədi rayonunda çox olsa bankama daha yaxşı olar. Nəinki belə ayrı yerlərə geçsin. Salih xanım, maraqlı bir məqam ortaya çıxdı ki, doğrudan da bu təkcə Binəqədi qəsəbəsinin yox, Binəqədi rayonu üzrə belə bir problem var. Bizim sağ olsun, bələdiyyəmiz bununla bağlı təşəbbüs göstərib. Rəsulzadə bələdiyyəsi də bir müraciət eləsin. Yəni, mən onu özümüzdə mətbuatda işıqlandırarıq. Siz bələdiyyənizə ərazi üzrə icra nümayəndəliyinə deyin ki, bu məsələnə orada təksiz deyilsiniz, sizin kimi orada nə qədər təqaüdçü var ki, bu problemlə rastlaşırlar. Qışda durursa o çırda, ayaqlarım tökülür, səhər çatanda pul qutarır, adam əsəbləşir. Mən bir sual verim sizə. Təqaüd kartınızı harada saxlayırsınız? Sumqamda. Özünüzlə gəzdirirsiniz? Gəzdirirəm. Şifrənizi hara yazmışsınız? Başıma. Heç yana yazmamışsınız, bir də yadınızdan çıxdı, nə olacaq? Niyə çıxır ki, hələlik yaddaşım yaxşıdır. 65 yaşım var, çox da elə qoca dövrəm. Maşallah, maşallah. Yəni, yaddaşımda qalır. Laf yaxşı, nə deyirəm? Elxan, bəlkə bir illüziya göstərək. Aldadaq bəlkə. Qeyd elədiyimiz kimi, həyata da bir illüziya üçün baxsaq, onda biz daim aldanaraq yaşayırıq. Sizdən rica etsəm bir pul üstünüzdə olarmı? Pul?
Ne kadar pul veririm sana? Fərqi yoxdur, yani üstünüzde ne kadar varsa. Bəsindir. Olar, bəli. İstediğiniz herkes görsə yaxşıdır. Pulu götürün. Hatta işi biraz da çətinləşdirərik. Mən her şeyin real olduğunu göstermek için görək qələmimiz yazır mı, yazır. Siz pula kiçik bir imza atın. Təbii ki, danışmamışıq siz hansı imza atacaqsınız. Elə imzanı at ki, sonra pulu xərcləyə bilin. Elə eləyin ki, sonra xərcləmək olsun. Yoxsa onun 3 qatını səndən alaram. Kiçik bir işarə qoyun. İşarə qoyun pula. Balaca olsun. Bəli, kiçik bir işarə qoyun ki, sonra bilək ki, həmin puldur o. Hə, nəsə bir işarə olsun üzərində. İşarə qoyun, hər kəsə də göstərəcək onsa. Hə, bəli, bu işarəni qoydu, düzdür mü? Budur. Mən də baxım, görüm nə edib orada. Hə, işarəmiz var. Burada işarə var, bir yazıbsız səhvlənirəmsə, elədirmi? Zəhmət olmasa, qarşı tərəfdə əlinizi aça bilərsinizmi? Bu pulu sadəcə qatlamağa çalışıram. Hər kəsin gözü qabağında. İndi bilmirəm, bu pulu siz... İstifadə edə biləcəksiniz, yoxsa yox. Allah ömür versin. Gəlmiş 10 manatımı alıb gedəsən, hə? Eyb yoxdur. Siz ümid edirəm, istifadə edə biləcəksiniz. Çünki biz pulun başına hələ ciddi bir iş atmırıq. Burada sizin pul hələ də əlimdədir. Belə əzirik sadəcə. Zeynalın ürəyi deyanır, sən o pulu əzdikcə hər dəfə. Sadəcə kiçik bir əzikdir və ümid edirəm ki, görə bilirik. Pul buradadır, əlimizdədir. Kiçik bir əzikdir, o qədər də ciddi bir əzik deyil, elədir? Elədir. Niyə elə deyirsiniz? Axı, bundan artıq necə əzə bilərəm mən bunu? Yəni, ondan artıq ancaq onu yandıra bilərsən. Amma elə iş görmə. Əlimin içinə qoyuram pulu, gördüyümüz kimi. Və istədiyim odur ki, siz bərk şəkildə bunu sıxasız burada. Əlinizin içində bərk sıxasız. Və çamadan qoymuşdum mən bura. Bir saniyə. Hə, var. Çamadanımızın içində... Alma və limon var. Onu bərk sıxın zəhmət olmasa, bərk sıxın. Alma və limon var. İstədiyiniz... Sıxın, sadəcə saxlayın. Alma və limon var. İstədiyiniz birini seçə bilərsinizmi? Limonla aram yoxdur, alma. Almanı seçirsiniz. Almanı mən sizə məmnuniyyətlə hədiyə eləyəcəm. Çox sağ ol. Siz sağ olun, dəyməz. 10 manatımı alıb mən alma verim. Bir dənə almaya 10 manat alır məndən. Limon seçibsiniz, elədir. Bütün diqqətiniz, bütün diqqətiniz burada olsun. Alman seçmişsiniz, bəli. Bütün diqqətiniz burada olsun, xahiş edirəm. Bütün diqqətiniz burada olsun. Bir limonumuz var və sizin əlinizdə pul var, elədir. Əlinizi yaxınlaşdıra bilərsiniz. Bir küncündən tuturam sadəcə. Buraxa bilərsiniz. Açın. Bəli, bəli, əlinizi açın. Para getdi. Bəməm, 10 manatı para getdi. Sənin 5000 manatın cəhənnəmi, adadam qurban, ananam qurban. Da mənim bir yapbasım hara getmiyor. Diqqətlə baxın. Mənim 10 manatım hara getdi. Təhlükəli görünə bilər, amma sadə bir nömrədir. Sadə limon kəsmək üçün istifadə edəcəm bu bıçaqdan. Diqqətlə baxın ki, heç bir şey qaçırmayasınız. Kəsə bildim mi mən? Ümid edirəm ki, normal kəsmişəm. Pulu götürüb çıxara bilərsinizmi? Ay, aman. Vay. Açın zəhmət olunsa, baxın görün həmin puldur mu? İmzasını göstərə bilərsinizmi, həmin puldur mu? Həmin puldur. Sizin qoyduğunuz imzadır? Həmin puldur. Təşəkkür edirəm. Minnətdaram. Deyəcək sözüm qalmadı, reklamlara ayrılırıq. Diqqətiniz bizdə olsun. Bəli, əziz tamaşaçılar, yenidən yüz ölçü bir biçirik. Bura bugün çox maraqlıdır. Əminəm ki, sizin də marağınıza səbəb olur. Hətta bayaqdan elə baxıram Zeynalın manatlarına da. Zeynal, burada materialına görə seçilən pul var. Var, bəli. Əsasən kağızdan olur bildiyiniz pullar, amma... Bəzi dövlətlər var ki, polimer, yəni plastik materialdan çıxardır. Bu plastikdir, hə? Aha, yəni buradan baxsanız... Bu hansı dövlətindir? Bu Nikaragua. Nikaragua. Əslən, Latin Amerikası. Mərkəz Amerika bir də Cənub Şərq Asiya. Bu da plastikdir, eləmi? Aha, nə maraqlı puldur bu üzərində biraz. Bu da Brunei Sultanlığının pulu. Brunei Sultanlığı. Bu da plastikdir. Bu çox da axtarsaq, çox da. Neçə ülkənin pulu cəmləşib sənin kolleksiyanda? 130-dan çoxdur. Dəmir pullarında var, amma onları gətirməmsən, eləmi?
Bir de gələndə dəmir pullarını da gətirərsən. Onlar da bizə maraqlıdır, görək hansı ölkələrin dəmir pulları necədir. Amma hər halda bayaq bizim fotoqrafımız deyir ki, çoxdandır Şirvan görmürəm. Gör, Adil, bax. Deyirəm, ay bala, bir evlənəydin. Mən də sənin toyunda bir canı dildən oynayaydım. Sonra da oturub, mənə nəticələrimin əzab əziyyətini çəkəydim. İstirdi, ben... 10.000 manat. Sonra Azərbaycanın digər pullarından da var burada. 10 manat. Balaca manatlarımız da var. Bunun adı nə idi? Adına nə deyirdilər? Qız qalası. Qız qalası da varımızdı. Hə, 250 manat. Hı-hı. 25-liyim var. Milli 25-liyi olmayıb. Hansı 20? Haranın 25-liyini istəyirsiniz? Sovet. Sovetin var mı? Sovet yoxdur, sovet var mı? O yoxdur. 500 manat var əvəzində. Bu da maraqlı, çəqe var. Bu haranındır? Kuba, Ernesto çəqe var. Kubanındır, baxın. Çox maraqlı kolleksiyan var. Dedin, nə qədər 6 ilini sərf eləmişsən bu kolleksiyanın yığmağa. Hal-hazırda da davam eləyir, yoxsa? Davam eləyir. Ha, bizim tamaşaçılarımızdan biri dedi ki, onlarda pullar var. Mikrofonu zəhmət olmasa ötürün, görüm sizdə hansı puldan var. Rus pulları da var, öbürlərdən Lira, Ərəbistan, Türkiyə, hamısı. Ancaq ən maraqlısı keçmişin Nikolay pullardır, belə iri-iri palaz qulaq pullar. Sizdə də kolleksiya təşkil edirsiniz, yoxsa biraz çox pul versələr satacaqsınız? Belə-belə maraqlıdır da yığmışam. O pullar çoxdur, ondan satmaq olar, amma az olanlardan yox satmıyım. Az olanları satmırsınız. Hmm. Lap yaxşı. Sən. Və Şəlalə xanım, geyimimiz hazırdır mı? Hazırdır. Baxaq görək, balacalarımız üçün nə geyim hazırladınız? Bəh. Necədir? Kimin belə balaca nəvəsi var? Var, kimdə var? Varınızdır, eləmi? Püşkətax kimə düşər bu? Kimə gəlirsə? Kimin uşağının əyninə gəlirsə, ona hədiyə eləyirik biz bunu. Amma Şəlalə xanım buna maşın tikişi də vuracaq, çünki bu əl tikişidir. Geyinər, sökülər. Maşın tikişi də vuracaq, sonra gətirib verəcək Şəlalə xanım. Siz də götürüb nəvənizə geyindirərsiniz sevə-sevə. Çox sağ olun Şəlalə xanım, çox qəşəng alındı, çox gözəldir, bəyəndik. Və özünüz də gördüyünüz kimi, verilişimizin əvvəlində bu bir ətək idi, yəni geyinilmiş ətək idi. Amma onu biz gözəl bir formada balacalarımız üçün gözəl bir geyim hazırladıq. Çox sağ olun, təşəkkür edirəm sizə bu gözəl geyim üçün. Bəs mənim geyimim necədir, heç demirsiniz. Ey Allah, can sağ olun. Çox sağ olun. Və biz verilişimizə davam edirik. Artıq verişimizin daha doğrusu sonuna yaxınlaşmışıq. Mən gəl ki, kifayət qədər müzakirələrimiz oldu və tamaşaçılarımız bizdən də hər hansı bir informasiyanı ala bildilər. Əgər ümumiyyətlə, əsas məqsədimiz tamaşaçını, bizi izləyənləri marifləndirməkdən ibarətdir. Əgər azacıq da olsa marifləndirə bildiksə, nə gözəl bizə. Hər halda bizim vəkilimiz də, hüquqşünasımız da sizə məlumat verdi, haralara müraciət etmək lazımdır. Əgər belə bir problemləriniz olarsa, bu problemlər ilə rastlaşarsınızsa, buyurun, heç çəkinmədən müraciət edin, əmin olun ki, sizin hüquqlarınız qorunacaq. Və əlbəttə ki, elə vəkilə də müraciət edə bilərsiniz, hüquqşünaslarımıza da müraciət edə bilərsiniz sizin hüquqlarınızın qorunması üçün. Və biz yenidən İlxanın vasitəsilə aldanmaq istəyirik. Onsuz da mən olmasaydım da aldanacaqdınız. Aha! Bunu biraz əyləncəyə çeviririk təbii ki. Gördüyümüz üçün burada bir çamadanımız var və kodu var qarşısında. Aha. İstəyirəm yoxlayasınız necə açılır. Bağlayıram, açın bunu zəhmət olmasa. O tərəfə sürüşdürün, açılır. Açıldı. Və qabağında kodu var. Aha. Biraz maraqlı olsun deyə bu pulu... Nə qədərdir orada? $100. Aha, $100. Çamadana qoyacam. Çamadana heç kəsin bilmədiyi bir kod yığmağa çalışacam. Aha. Olar mı? Olar. Çamadana kod yığmağa çalışıram. Heç kəsin bilməyəcəyi bir kod. Şəlalə xanım baxır oradan, gördü şifrələrini. Aha, ümid eləyirəm ki, bunu alındıra bildim. Aha, alındı.
bir kod ve karıştırıram kodları. Elə şifrə yığır ki özündə yadından çıxır, pul qalır orada. Bir dana ipucu verəcəm hər kəsə, kodlar görünür buradan. Bir dana ipucu verəcəm hər kəsə, hər kəsin bir şansı var. Üç nəfər qonağımız var, hər biri bir kod deyəcək. Və hansın da açılsa pulu o götürə bilər. Pulu bizə halallığını verirsən. Bəli, halallığını verirəm. Hər birinizin bir şansınız var. Yox, bir rəqəmdir, yoxsa bir neçə rəqəm? Üç rəqəmdir. Və bir ipucu verim ki, çox asan bir koddur. İstədiyiniz bir rəqəmləri deyə bilərsiniz. İstəyirsiniz, sizdən başlayaq, müəllim? 111. 111. İstəyirsiniz, mən yığsam birdən deyərlər, nəsə düz yığmayayım. Sizin bir şansınız var. 1, 2, 3 mən deyirəm. 1, 2, 3. 1. 8. Bir son şansdır sizdə. Nurlan, bəlkə bəxtin gətirdi deyirəm. Deyim ki, əslində sir və kod sizin özünüzdədir. İstəsəniz asanlıqla tapa bilərsiniz. Kod özümüzdədir. Bəli, deyin zəhmət olmasa. O açılan deyil o usta. İnanmırsınız. Orada bir haradasa 5 manat, 10 manat olsaydı açılan yerdir. Güman yeri var idi, hə? Siz bunu bankomata bənzədirsiniz bəlkə də bunu, amma bankomat deyil, bu bir çamadandır. Çox təəssüf ki, mən bir də istifadə eləsəm bir rəqəm deyərdim, şansım bir dəfədir. Mənim yerimə deyə bilərsiniz. Mən siz 100. Mən yerinə deyim, 100. Onu da yoxlamaq olar, istəyirsiniz yoxlayın. Mən hətta qorxuram ki, bəlkə də... Üst-üstə düşər. Yox. Gəlin, indi nəzərə alaq ki, hər birimiz bir kod demişik, elədir? Mən deməmişəm. Üç nəfər, üç şans vermişdim, istəyirsiniz siz də bir şans sınayın. Üç dənə olardı. İstəyirsiniz birini də siz deyin. Neçə deyim? Hərədən bir rəqəm deyin. Bəlkə sizlə bəxtim gətirdi. Üç. 101, 103, 105, əla. 101. Dördüncü də açılmalıdır, ona görə 100 dolar getdi. Bir sehirbaz əgər narahatdırsa, narahat görünürsə, demək o narahat görünür. Yoxdur, açılmır. Ümid edirəm ki, açılmır. Fikrimi izah edə bilirəm. Gəlin, əslində sizin özünüzdədir, ancaq bunu siz niyə aça bilmirsiniz? Çünki fərqində deyilik, biz haradadır kod. Çünki sehirbaz deyilik. Belə bir şey deyim. Bankomat kartınızın son rəqəmini zəhmət olmasa deyə bilərsinizmi? Son. 35. Son rəqəm, yalnız birini, ən son. 5. 5. Zəhmət olmasa 5-i yığa bilərik. Birinciyə yığın, 5-i. Bəli, 5-i birinciyə yığırsınız. Aha, 5. Sizin bankomat kartınızın son rəqəmi nədir? Mən yadımda saxlamamışam, yalan deyərəm. Kim demək istəyir? 2. Siz artıq 2, 2, 2 nəfər 2 dedi. Artıq siz seçin birini. 9-u seçək, 2 nəfər 2 deyik də. Siz seçəcəksiniz, mən sehirbazım, mən qarışmaq istəmirəm. 9. 9-u seçirəm, ikinci rəqəm 9. Sizin... 5 və 9, aha. Düz olduğuna əmin olun. Sizin öz kodunuz, mənə bayaq səhnədə yazdığım yox. Onu axı mən bilirdim. Başqa bir kodunuz varmı, bankomat kartınız? İstənilən bir. Hə, var. Onun kodunu deyə bilərsiniz mi? Axıncı rəqəmini yazın. 3. Axırıncıya yazırsınız. 19-u düzəldin. Aha, 9. Düz olduğuna əmin olun. 9-u saxlayın. Aha. Bu da 5, 9, 3. 5, 9, 3. Hər birini yazdınız. Çıxıq elədi. İstəyirsiniz, kodu düz yığıbsınız. Hə. 5, 9, 3. Asmalı yoxlayın görün. 5, 9, 3. Əslində bunun kodu bizim özümüzdəymiş sən demə. Və... Halal xoşumuz olsun, bu yerindədir. Təşəkkür edirəm. Çox istərdim ki, biriniz qazanasınız. Bilirdim ki, amma qazanmayacaq. Verilişin əvvəlindən deyirəm ki, həyatın özü bir illuziyadır. Biz bir illuziyanın içindəyik. Və ümid edirəm ki, bu illuziyalar haqqında daha çox gözümüz açılır və daha çox özümüzü gücləndirə bilirik. Nə qədər çox güclü olsaq, nə qədər çox şey görsək, o qədər daha çox problemlərdən üz döndərə bilərik və aldanmarıq. Yəni, aldanmaq əvvəldə də dediyim kimi iki cürdür. Bir, sevərək aldanmaq, bir, istənmədən aldanmaq, bir, hipnoza düşmək. Bu hipnozdan çalışın, hər zaman pis vəziyyətlərdə qalsın. Çox sağ ol, Eyxan, çox sağ ol. Kitab oxuyarkən kitabı sürətlə gedirik, heç bir də gördük ki, heç nə oxumamışıq, heç nə yadımızda deyil, amma xeyli getmişik.
Bunun özü də bir hipnozdur aslında. Demək istədiyim odur ki, çalışın önəmli zamanlarda və nələrsə itirmə momenti varsa orada çox ayıq olun və ümid edirəm ki, illüziyalarda çox ayıq idi. Elxan bugün çox ayıq idi, 100 dollarını itirmədi heç cürə. Çox sağ ol, təşəkkür edirəm və əziz tamaşaçılar, çox sağ olun ki, bizi izlədiniz bugün. Hər halda nə qədər sizə yardımcı ola bildik, nə qədər yardımcı ola bilmədik. Biz yüz ölçdük, bir biçdik, nəticəni sizə ünvanladıq. Çox sağ olun, sizə təşəkkür edirəm gəldiyiniz üçün. Hər biriniz dəyərli fikirlərinizi məhz tamaşaçılarımızla birlikdə bölüşdüyünüz üçün. Zeynal, sənə təşəkkür edirəm bu gözəl kolleksiyanı üçün. Davamlı olsun. Növbəti verişlərimizdən birində də inşallah gələrkən o dəmir pullarını da gətirərsən. Kolleksiyan daha geniş olsun, yer tapmayaq pullarını sığışdırmaq. Çox sağ olun, gəldiniz və əlbəttə ki, tamaşaçılarımızla bu həftəlik sağollaşırıq. Gələn həftə eyni saatda, eyni ünvanda yenidən görüşəcəyik. Hər zaman diqqətiniz bizdə olsun ki, birlikdə yüz ölçüb bir biçək.